İstiqamətində uçuşu yeni edən Embraer 190 təyyarəsinə salamlayırıq. Uçuş müddəti 1 saat 10 dəqiqədir. Xahiş edirik, fərdi masaları bağlayın, oturacağın arxasını şaquli vəziyyətə gətirin, qoruyucu kəmərləri bağlayın və ölçünüzə uyğun tənzimləyin. Xatırladırıq ki, bütün şəxsi elektron avadanlıqları söndürülməlidir. Sizə xoş və rahat uçuş arzulayırıq. Diqqətinizə görə təşəkkür edirik. Ladies and gentlemen, your flight attendant, my advice is speaking on behalf of Captain Alexander Bogatyrov and entire crew. Welcome on board Embraer 190, serving from Tehran to Baku, Azerbaijan Airlines. Our flight time will be 1 hour and 10 minutes. At this time, make sure your seat backs and tray table are in the full upright position and your seat belts are fastened. Bir tek şey sen beni bekledik.
xanımlar və cənablar, Bakı şəhərinin Heydərəliyi Beynəlxalq Hava Limanına xoş gəlmişsiniz. Havanın temperaturu müsbət 17 dərəcə selsidir. Təhlükə sizliyiniz üçün sizdən xahiş edirik və qapıdan qoruyucu kəmərləri bağlayın, ışıq tablosunu söndürənə qədər yerlərinizdə əyləşin və qoruyucu kəmərləri bağlı saxlayın. Hava gəmisi dayanacaqda dayandıqdan və sizin hərəkətiniz üçün təhlükəsizlik təmin edildikdən sonra ışıq tablosu sönəcəkdir. Oturacağınızı nəzərdən keçirin, şəxsi əşyalarınızı hava gəmisində unutmayın. Bagaj rəflərini açan zaman ehtiyatlı olun. Əgər köməyə ehtiyacınız varsa, bütün sərnişinlər təyyarəni tərk edənə də yerlərinizdə əyləşməyinizi xahiş edirik. Bundan sonra heyət üzvlərindən biri sizə kömək edəcək. Bizimlə uçduğunuz üçün bütün uçuş heyəti adından sizə təşəkkürümüzü bildiririk və yaxın gələcəkdə sizinlə bir daha görüşməyə çox şad olarıq. Sizə xoş istirahət arzulayırıq. Ladies and gentlemen, welcome to Baku Heydərəliyev International Airport. The temperature is plus 17 Celsius degrees. For your safety and comfort, please remain seated with your seatbelt fastened until the captain turns on the fastened seatbelt sign. So we turn off when the aircraft has been back at the gate and it will be safe for you to move about. Please check around your seat for any personal belongings you may have brought on board with you and please use caution when opening the overhead compartments. If you require the planning assistance, please remain in your seat until all the passengers have the plane. One of our crew members will then be placed to assist you. On behalf of the entire crew, we'd like to thank you for joining us on this trip and we are looking forward to seeing you on board again in the near future. Have a nice day. Yüksək konfortlu avtobuslar ekspres xətti üzrə fəaliyyətə başlamışlar. Ekspres avtobuslar bütün gün ərzində havalimanı 28 mil metro stansiyası və əksi istiqamətdə Koroğlu metro stansiyası yaxınlığındakı dayanacaqda bir dəqiqə dayanma fasiləsi ilə 30 dəqiqə intervalla xidmət göstərir. Bakubasın ekspres avtobuslarından istifadə etmək üçün havalimanın 1-ci və 2-ci terminalların çıxışındakı dayanacaqlara yaxınlaşa bilərsiniz. Dear passengers, we'd like to inform you that Baku Bus LLC has the largest express buses from the Heydərəliyev International Airport to the city center. Highly comfortable buses operate on express line all day. The express buses follow the road from the airport to 28 mile metro station and vice versa, with a stop for 1 minute neighboring Koroğlu metro station every 30 minutes. In order to take Baku Bus express bus, you should go to the bus stop, which are located at the exit of the first and the second terminals.